Çernobil serialında Anatoli Diatyov obrazını canlandıran Britanyalı aktör Paul Ritter vəfat edib. Big Az haber verir ki, beyin xərçənginden əziyyət çəkən aktör 54 yaşında dünyasını dəyişib. Qeyd edək ki, Paul Ritter, Harry Potter, Təmiz İngiliz qətli, Thomas Cutts'in 9 həyatı, Rambo'nun oğlu, Hannibal, Yüksəliş, 9. Legion'un qartalı, Ölülərin dirilməsi, Boş Tac kimi filmlərdə də rol alıb.